yaradıcılığı. Ulaq. Dağların qonaqqarası ilə öyündüyü, yaylaqların dolub daşdığıydı. El yolunun tozlu torpaqlı, haylı haraylı, binələrin toylu büsatlı bədələri idi. Elin günün əli işdə gücdə olan çağlar idi. Ulaq dədə bir xəyala düşdü. Gedə bir el arasına çıxım, nə olar? Aram birkisindən çəkinmədi. Yayın istisindən, yolun uzaqlığından qorxmadı. Yolun ağın tutub, üz qoydu düz Laçın elinə. Öz-özünə dedi ki, ayə, uzun illərdir, Laçın ünvanlı, Laçın sözlü şirincə-şirincə məktublar alıram. Dilimdən çıxan neçə-neçə əhvalatın, gülməcənin, bayatının, zərb məsəlin yeri yatağı Laçındır. Necə ola bilər ki, bir o tərəflərə baş çəkməyim? İşıqlığa çıxasız. İşıqlı günlərin biri idi, Ulaq dədə Laçına yetişdi. Bir xoş niyyətlə, bir işıqlı arzu ilə gəlmişdi. Elə onçuda uğruna ayağı sayalı, fikri aydın mərd oğullar, ər misallı qızlar, tədbirli axsaqqallar, ağbirçəklər çıxdı. Qarşıdakı dağlar idi. Dağlardan oyana yenə dağlar. Çağazur kəndinin yanından ötəndə el günü cavanlı qocalı biçənəkdə gördük. Kimi biçir, kimi taya vurur, kimisi də şirin söhbəti ilə, məzəli lətifələrlə bu qələbəliyi, bu həvəsi elə bil birə beş artırırdı. Təzə biçilmiş otun ətri hələ beş ağaclıqdan adamı məst eləyirdi. Bulaq dədə Məhərrəm Əliyevə, Rövşən Əhmədova, Sədrə Vəliyevə, Raziyə Saçlıya iş avantlığı dilədi. Qolunuz yorulmasın dedi. Elimizin düzüb qoşduğu ulu bir hikmət bu biçənəkdə, bu ətirli dağ yamacında, bu adamlar arasında elə yerinə düşdü ki, el gücü, sel gücü. Bir də el deyib, birlik harda, dirlik orada. Dəli dağın şiş qayalı döşləri, qol budaqları, işıqlı dağı, ərinməz dağı, dəmir daş. Dəli dağın çalbayır yamacı, bəh, bəh, bəh. Qeysəfə yaylağı, göy bulaq, ucu bucağı görünməyən alp çəmənlikləri. El yolu bu çəmənliklər arasından keçər. Bircə ay bu yerin bir barmaqcan otun qırpan qoyun, qış ayların kefi kök damağı çağ başa vurar. Azar bezar nə olduğunu bilməz.
Hörmətli kəndinin xoş ləhcəli, şirin dilli qocaları, qonaq canlı, hürmətli cavanları, bu balaca dağ kəndindən oğullar, qızlar pərvəzlanıb uçub ki, hərəsi bir elin obanın baş ucalığı. Bu kəndin sözlü söhbətli qocaları, dili bayatılı, ürəyin ağıllı abiçəkləri adınandı. Şənliyin ağır kişilərindən sayan Aslan Ağayev 29 nağılı bilir ki, hələ bu nağılların heç birisinin qatı açılmayıb, yazıya pozuya alınmayıb. Amma nə olsun ki, 80 yaşlı bu gümrah qocanın söylədiyi Məhəmmədlə Səmərqənin nağılı, Əmir Ərəb pəhləvanın nağılı, bəy oğlanları ilə Keçəlin nağılı, padişahla Qaraqulun nağılları təkcə ilə bu kəndin sakinlərinə bəllidir. İndi oğul istəyir ki, bu nağılları birəm-birəm aslan kişinin dilindən alsın, arıya ərsiyə çıxarsın. Yada salmağı bizdəndir, arıyı baxdarmaq, qələmə alıb kitab dəftərə salmaq da olsun, bu işdə marağı olanların borcu. Laçının Minkənd obasında bir axsaqqalla da görüşü olub Bulaq dədənin, Cəfərqulu Quliyevlə. Cəfərqulu əmi bir sözünün əvvəlində dostluqdan, etibardan deyib danışırdı, bir də axırında. Söhbət nədən gedirdisə geçsin, gəlib bu mövzuya dayanırdı. Bu dünya görmüş qocanın əqidəsincə, dostluq olan yerdə çörək də olar, firavanlıq da, bolluq da. Söhbət mağamında el arasında məşhur olan bir rəvayət söylədi bizə. O da dostluqdandı. Gəlin qulaq asaq. Görək nə deyib Cəfərqulu əmi? El arasında bir belə misal var. Hər şeyin təzəsi, dostun köhnəsi. Buna aid icazə versən bir məsəl tanışaram. Ata oğul mübahisə eləyir. Oğul deyir ki, mənim dostum yaxşı olar. Ata deyir ki, mənim dostum yaxşı olar. Bunların mübahisəsi düşəndən sonra deyir oğul, indicə belə bir şey eləyək. Bir heyvan kəsək, qəşən kök bir heyvan kəsək. Onu qoyaq bir qaba, yürüyək atımıza. Əvvəl gedək sənin dostun qapısına. Cavandı da, sən dost bağlamışsan. Ona deyək ki, bir belə xata əlimizdən çıxdı. Ölüb, indi nə eləyək ki, bu cəsəti bastıraq, bu qambızı tapmasın. Görə bizə nə cavab verir, ondan sonra gedək mənim dostumun. Ata dostu dediyim, mənim dostumu qapısına, gör o nə deyir. Deyir, lap gözəl olar ata. Bir kök erkək kəsirlər, kəsək qavqararlar, iki taylı, yürürlər ata, ata bala gedirlər. Gelib çıxırlar bu cavan oğlanın dostunun yanına, təzi yüzü ilə dost olub. Gelib buraya çıxandan sonra, dostum, ha, salam, mələküm, mələküm, hə, gecənin bu vaxtı xeyirdir, nəyə gəlmişsiniz? Cavab verir ki, əlimizdən belə bir xata çıxıb. Mən gəlmişəm yanına ki, bizə bir çara qılıb, gör bu qanı nətər izin itirə biləsən. Deyirək, küzəbək, küzəl nə olur? Mən burada qan itirənim, sən gecəzad eləmirsən. Haradan gəlmişsən, qayıt. Məni də qana salma gələr. Özüm qana düşmüşsən, mən də qana salmaq istəyirsən. Bunlar çoğru, peşman qayıdır. Deyir, deyir, oğlum, ata deyir, oğlum, dağımcan gəl. Bu səbər atası oğlunu götürür, gedir. Gedir öz dədə dostunu, köhnə dostunu yanına, qapını döyür. Hə, kimsən, qardaş mənəm? Hə, ki, nə əcəb, nə yaxşı, nə səfa deyir ki, bəs hal, nəql belə-belə. Belə bir xataya düşmüşük, bizi belə bir qaza tapıb, indi gəlmişik sənin yanına, bizə bir çara bu xatadan bizi qutarasın. Hə, ki, həsən də düşün, mən də deyirəm, gör, nədir? Atdan düşürürlər, torbaları açırlar ki, bir quya zarat döldürərlər. Bir də baxır, görürlər ki, oğlan baxır ki, hə, ki, erkəyin əti. Deyir, əşindir, sən ye. İndi ona görə deyirlər, timsal çəkirlər ki, hər şeyin təzəsi atalar misaldır. Dostun
köhnəsi. Dost yaxşı şeydir. Həqiqi dost, səmimi dost. Bulaq dədə ola, özü də Laçına gələ. Dilindən ustadlar ustadı sarı aşıq mı düşəsidir? Bayaqa yol aldı aşığın, odlu-odlu bayatılar dediyi güləbir çəndiyinə. Canım ay həkəri çayı, yolun haralardan keçir, suyun hansı daşları döyür. Sənə kimlər baxmış, kimlər söz söyləmiş. Sarı aşıq yadında mı, yaxşı yadında mı? Niyə iki sevgilini qovuşdura bilmədin bir-birinə? Körpülərin viran qalmışdı, nədir? Bu da sarı aşığın ellərcə məşhur olan qəbri. Həkəri çayının sol sahilində. O sahildə ki, bir məzara baxar, hey baxar. Mən aşıq tərsinə qoy, tərtəni tərsinə qoy. Yaxşını avandına, aşığı tərsinə qoy. Aşığın bu vəsiyyətinə əməl eləyir həm kəndliləri. Bir də sinə daşında bir saz şəkli oyurlar. Oyurlar ki, gələn gedən o saza baxsın. O saza baxıban qəlbində sarı aşığın yanıqlı, duzlu, ağır bayatıları təzədən qana batsın. Aşıq vətən yaxşıdır, köynək kətən yaxşıdır, qürbət el cənnət olsa, yenə vətən yaxşıdır. Mən aşıqəm lələmən, qəflətdəyəm hələmən. Dərddən, qəmdən, hicrandan bağlamışam şələmən. Mən aşıqəm hasarı, sınıb köylüm hasarı. Aşıq dərddən ev tikmiş, qəmdən çəkmiş hasarı. Aşıq yar açdı yenə, xalın yaraşdı yenə. Evim nur ilə doldu, qapım yar açdı yenə. Mən aşıqəm bəndə vur, zülfünü kəməndə vur. 100 min yerdən yaran var, əsirgəmə, sən də vur. Zülfün suda mar kimi, oynar su damar kimi. Sızıldatdın könlümü, yağa su damar kimi. Mən aşıqəm arxına, çəməninə, arxına. Sən ki mənim yarımsan, danışma gəl xalxına. Mən aşıq arxası var, su gələr arxası var. Aşıq kimdən çəkinər, el kimi arxası var. Laçın cəmaatı sarı aşıqla fəxr eləyir. Onu özlərinə baş ucalığı sanırlar. Böyükdən kiçiyə onun bayatılarını əzbərdən bilirlər. Elələri də var ki, sarı aşıq adına el arasında dolaşan söz-söhbəti toplayır, aşığın hələ gizli qalan, yazı-pozu üzü görməyən bayatılarını yazıb götürür. Qocaların, ahıl axsaqqalların ağzını arayır. Bu bayatıların nə münasibətlə deyildiyini öyrənirlər. Bu xeyirxah işdə Bulaq dədə Hüseyn Həsənova, Elxan Əliyarova, aşığın həmkəndlisi Hacağa Hətəmova, aşıq Umbay Axundova, daha neçə-neçə söz, sənət qədri bilənə çox sağ olun deyir, uğur diləyir. Thank you.
xalq təbabəti. Dərman bitkiləri. Laçın dağları təkcə havası ilə, suyu ilə yox, həm də gülü ilə, çiçəyi ilə, çeşid-çeşid bitkiləri ilə şəfa qaynağıdır. Bircə qırıq yerdə neçə-neçə ota, pəncərə rast gələrsən. El gözü tərəzidir deyiblər. Bir də deyiblər ki, min dərd var, min bir də dərman. Hə, bax, elin görən gözü o dava dərmanı təbiyyətin qoynunda tapıb. İllərlə, qərinələrlə sınayıb, irdəliyib, araşdırıb, pisini atıb, yaxşısını, xeyir gətirənini saxlayıb. Elə ki, Bulaq dədə Alxastı kəndinə gəlib çıxdı, dərman bitkilərindən, el təbabətindən söhbət saldı, arıya bir canlanma gəldi ki, daha nə sayaq. Həmən söhbətdən Əlşad Quliyevlə Qiyas Tağıyevin söylədiklərini sizə yetiririk, əziz dinləyicilər. Mən bizim yerlərdə bitən dərmanı otlardan tanıdığım murçalaq deyilən bir bitki var. Alçaq boylu, dibi kartof dibinə oxşar, qazırsan onu, qurudursan, qurudandan sonra onu əzirsən, südə və yaxud da suya qatandan sonra ayağı bağlı olan insanlara verəndə onun ayağı açılır. Yel xəstəliyi ondan azad olur. İkinci bir dərman, biz ona qara yarpaq deyirik, bizim hörüşümüzdə olur. O qara yarpaq yara üçün, açıq yara üçün qan kəsməyə, qan gedən vaxtı əzirsən, onu həmin yaranın üstünə qoyursan, qanı kəsir və tez bir müddətdə o yaranı sağaldır. Bağa yarpağı əsas bizim hörüşdə çoxlu bitir. Onu yığıb mədədə yara olarsa, o yaranın sağalması üçün onu dəmləyib çay içirsən, o çox yaxşı nəticə verir. Mən özüm bunu sübut eləmişəm ki, bizim uşaqda olubdu mədə xəstəliyi, onunla mən o uşağı sağalmışam. İndi ki, söhbət dərman bitkilərindən gedir. Mən də bir iki dərman bitkisinin adını çəkmək istəyirəm. Son zamanlar baxırsan ki, bu qan təzyiqindən şikayətlənən çox olur. Ona görə mən bunun adını çəkirəm ki, mən təcili yardım avtomaşında sürgüşləyirəm. Bunu şahid oluram. Bax, bu qan təzyiqinin aşağı düşməsinin, yuxarı qalxmasının, həkimlər çox çalışmalarına baxmayaraq, bizim yerdə onun bir elə bitkisi var. O bitkiyə bizim yerdə yemişən ağacı deyirlər. Ağac tikanlı olur, kökündən tikanla başlayır, bitir, başa qədər yüksəklikdə olur, adam çıxması qəti olmur, çox tikanlı olur. Yuxarı hissəsinə qalxırsan, tikanları təmizlənir, təmiz hissəsi qalır. Ağ çiçəkləri var, qırmızı dənəli olur, gözəl yetişir. Əgər gözləsən payıza qədər, payız onun çox yeməli də tamlı da meyvəsi olur. Meyvələri balaca olur, kiranlardan balaca olur. Təbii çiyələk boyda olurlar. Məsələn, onun çiçəyindən də, yarpağının dənəsindən də nə cür istifadə eləmək lazımdır? Çiçəklərindən nə cür istifadə edir? Çay kimi dəmlənir, çaynitə azıca qaynanır, gərək qoymayasan qaynaya, dəmləyəsən onu. Dəmləyir içirsən gündə 3 dəfə, artıq içmək olmaz, biraz acı dadır, 2 stakan. Ancaq dənələri şirindir. Dənəsindən dəmləyəndə, dənəsindən 300 stakanda içmək olar. Çünki dənəsi şirin dadıyır. Çəkurda da balaca olur, onun içindəki o tumu deyirlər. Tumu dənələri olmur, tumu da balaca olur, tumu da əkirsən bitir onun. Ümumiyyətlə, o ən çox sevir, günü hissədə bitir, gün tutan yerdə çox bitir o. Çox bitir, tikanını ağaçdı. Ancaq son zaman ondan belə, necə deyirlər, biz kənd arasında
Yaşlı adamlardan eşitmişik, ona da yaxşı istifadə etmişik. Eləmişik, mənim ən yaxın qohumum var, ondan 2 ildir müalicə olunur, özün tamamilə sağlam vəziyyətini alıqdı. Sonra onun əlavə bizə bu həmin bitkilərdən əlavə bizdə bir ot bitir, ona deyirlər gülxətmi. Onun adı gülxətmidir, o 4 hissələrdə, bəlkə yerlərdə bitir, çox da uca olmur, 50-60 santimetr yüksəklikdə olur, sarı çiçəkli olur, topa-topa. Böyük gül kimi qızıl gül formalı açılır, onu yığıb gətirirsən, özüm kökündən kəsib gətirirsən, evdə qoy, qurudursan, boy çiçəyini, dazotu deyirlər, boy çiçəyini, gül xətmini, bir də kəkotunu, bir də bizdə xırmanotu deyirlər, xırmanotu. Onun dördünü bir yerdə qurudursan, hamısını, bir də ətotu var. Gözəl də iyi verir. O balaca olur, lap alçaqca, ağ çiçəyi olur, yerdə bitir. Ən çox qumsal olan yerdə bitir onlar. Bu, onun peşində bir yerə qatırsan, bir yerə qatıb qaynadırsan, çay kimi dəmləyirsən. Ən gözəl müalicəli sulu odur. Deməli, qara çaydan istifadə eləmirsən, həmin otlarından dəmlənmiş çaydan istifadə eləsən, qan təzyiqinə çox yüksək belə səviyyədə kömək eləyir. O həm də, necə deyirlər, mədə bağışlığa çox yaxşı kömək eləyir. Göbərələrin ağrısına çox möhkəm təzyiq göstərir. Tamamilə onlardan, necə deyirlər, biz bunu kənddə, kənd qaydasında istifadə edirlər. Ancaq biz bunu kimyəvi maddələrlə zəndə qarışıq olmur. Acı elə belə, necə bizə örgədirlər, bax, bu kənddə biz bunu indi təmir, çirli olsun deyə bilmirik. Ancaq kəsir, gətiririk, asırıq, qurudururuq, kölgədə qurudururuq, özümüz də istədiyimiz formada ondan istifadə edirik. Ümumiyyətlə, bizim bu Alxaslı Qızılordu qalxozunun sahəsində bütün kəndin dörd bir yanı ağacın əhatə olunması bizim kəndimizin böyük xoşbaxlığıdır. Tamamilə burada sağlamlıqdır. Necə deyərlər, bütün bitkilər hamısı dərmandır burada. Baxmayaraq ki, biz beysəval adamlarıq, onlardan başımız çıxmır. Bilmirik ki, onlara necə istifadə eləmək lazımdır. Adicə kökə ağacı var, yüksək bir ağaçdır. Tanıyan yoldaşlar çoxdur. Kökənin dənəsindən gedir, çay dəmləyirsən, o necə deyirlər, hiç çayından da qırmızı çıxır rəngi. Qəşəyə də tam verir. Bax, bunun əsas mütəxəssisləri ki, respublikamızda əyləşiblər, qoy onlar zəhmət çəksinlər, gəlsinlər, çıxsınlar bizim yerlərə, həmin bitkiləri biz gedir onlara bir-bir göstərək, onlar öyrənsin onun tərkibini, bəlkə də orada elə bitkilər var ki, biz onu hiç tamamilə tanımırıq, ancaq onu tanıdaraq ki, bu nədir? Onlar böyük bir devletimiz, hükümetimiz, xalqımız xeyir götürə bilər. Bax, onlar lazımdır gəlsinlər buraya. Hörmətli dinləyicilər, Bulaq dədənin bir səfərindən topladığı söz-söhbət hələlik bu qədər. Amma axırı deyil, dalı qalsın gələn səfərki görüşümüzə. Nə qədər gəzsək də, nə qədər dolansaq da, tapınaq yerimiz yenə sizlərsiz. Hər məktubunuzla yurdumuzun bir guşəsinə səfər tuturum. Sizlərə xəyalla da olsa qonaq gəldik. Məktublarınızın arası kəsilməsin. Bu səfər bulağın söz yükün tutan İntiqam Mehdiyevdir. Belə sizi sağ olun, sağlıqla.